Salam əziz izləyicilərim, bugün mən cheesecake-in hazırlanmasını sizinlə paylaşacağım. Keçək hazırlanmasına bunun üçün bizə lazım 250 qram malina, 150 qram bura soy əlavə elədim. Biraz belə qaynayır, haradasa 1-2 dəqiqə belə ələkdən keçirirəm, tumları tam çıxsın, təmiz belə mət olsun. Bura 150 qram şəkər tozu əlavə elədim, biraz belə qaynasın. Burada 2 xörək qaşığı qarğıdalı nişastasıdır. 150 qram su ilə belə açıram və qaynamağa başlayanda üzərinə belə əlavə edirəm. Və qarışdırıram. Tam gözəl belə qatı bir sos alınır. Və buraya yarım çay qaşığı vanil əlavə elədim. Baxın, bu cür belə qaynayır, tam hazırdır. Bunu çiyələkdən də edə bilərsiniz. Baxın, rəngi də qəşən, qatılığı da gözəl alınır. Burada 300 qram pikinidir. İstədiyiniz pikinidən istifadə edə bilərsiniz. 100 qram qoz ləpəsidir. Rəndədən belə, xırdalayıcıdan belə keçirirəm. Mümkün qədər belə narın olur. Bura 80 qram yağ əlavə elədim. 3 xörək qaşığı süd. Bunları belə qarışdırıram. Baxın, bu cür belə qarışım alınır. Qabımın ölçüsü 26-dır. Alt tərəfinə kağız, kalka kağız eləmişəm. Qırağlarına alüminium kağızla belə yığmışam. Piçenini bura əlavə edirəm. Hər tərəfinə bərabər belə yayıram. Və ya stəkanla, ya nəyəsə, bax, bu cür belə kipləşdirmək lazımdır. Və soyuducuya qoyuram, yağı üzərində olan yağ donsun. Burada 200 qram qaymaqdır, marketlərdə satılan 200 qramlıq qaymaqdandır. Mikserlə çalıram, biraz belə köpürdürəm. Burada 500 qram lambinə pendiridir. Çaldığım qaymağı da üzərinə əlavə edirəm. Pendirlə qaymağı qəşəng belə mikserlə qarışdırıram və üzərinə 250 qram şəkər tozu əlavə edirəm və mikserlə qarışdırmağı davam edirəm. Üzərinə yumurtanı bir-bir əlavə edirəm. Bir çay qaşığı limondu, rəndədən keçirmiş limondu, zövqə görə əlavə edə bilərsiniz. Burada 5 xörək qaşığı undu və bir paçka vanil əlavə edirəm. Mikserlə tam qarışdırıram. Baxın, belə çox da qatı olmayan duru kimi bir krem alınır. Və soyuducudan çıxartmışam qabı, kremini üzərinə əlavə edirəm. Və sobaya qoyacam 150 dərəcədə, haradasa belə bir sahada bişir. Bişən kimi tezlə çıxartmaq, sobada qapısını açıb sobanı söndürürük, haradasa bir yarım saat qalsın, soyusun orada. Tam baxın, belə bişibdir, çox da bərk olmur, yumuşaq olmalıdır və qoyuruq tam soyu, soyandan sonra hazırladığımız sosu üzərinə əlavə edirəm. Qaşıqla hər tərəfinə bərabər belə yayıram. Qabın kənarını alüminium kağızı çıxartmışam və bu cür belə qoyuram soyuducuya, haradasa bir 4-5 saat qalsın. Cheesecake-imiz tam süfrəyə hazırdır. Kəsək baxaq, necə alınıbdır. Dadı da çox mükəmməl çıxıbdır. Alt hissədə pikini də qoz da əlavə olunduğuna görə çox özünə məxsus gözəl bir dad alınır. Siz də bu cür belə hazırlayın. Nuş olsun videolarımın davamı üçün.
bəyən düyməsini basıb abunə olmağı unutmayın.